Herkese selam dostlar, ben Rafael. Bugün sorgu çekilmek istedik. Sorgu, oğlandan sırğa takmağa necə baxırsınız sualı olacaq. Görək necə olur. Bu işdə mənə kömək edəcək şəxs Nihad Aliyevdir. Nihad Aliyevdir. Bəs də qulağını çektin, indi bizə çək. I came from the Jersey and hello everybody, my name is Nihad and I saw, I praise the law. Başa düşdünüz özünüz, gedək. Görək cəmaat nə deyir. Come on. Qısa tut bu zibili. Braga. Baba. Braga. Baba. Take me on wine. It's your mind. Take me on wine. Get out wine. Take me on wine. Get out wine. Take me on wine. Sırğalı olanlara necə baxırsınız? Belə. Çox sağ olun. Başqa? Yox, oradan da yaxşı baxırsınız. Mən özüm də sırğa taxıram. Ha, görürəm. Şey. Pis baxsan yaxşı baxsan. Yaxşı baxıram. Niyə? Hər an öz imici var da, indi mən nə deyim ona, taxmamı deyim. Məsələn, bu oğlana yaraşır sırğa. Yaraşır ki, taxmamı. Normal desin ki, köynəyi giymə. Qəşəy. Yəni, bu cəmaat işinə növün qarışırsınız ki, giyib-giyib də adam. Çox qəşəy dedin. İndi mən sənə desəm ki, köynəyi giymə. Aha. Deyirəm düzdür, sən çıxardaram lüt gəzərəm. Çıxardı, getdi. İndi sən bu kişi edinən ki, niyə sırğa taxdın? Ha, deyə bilmirəm, düzdür. Şəxsi işidir, özü bilər, yaraşır. Yeganə insansız ki, bu barədə müsbət qərar verdiniz. Çünki heç kimdən soruşmamışıq. Birinci, ilk mənə mi? Heç çox sağ olun. Bu ilə də biz bu günkü verişimizi yaxşı. Sırğa taxan oğlanlara necə baxırsınız? Çox pis. Nəyə görə? Hadi, kişi sırğa taxar mı? Hə, o baxımdan deyirsən. Hə, kişilərdə o qədər gözəl xüsusiyyətlər var idi ki, ondan sonra onlar bir fağıra yardım eləsin, qocaya yardım, kasıbı əl tutsun. Ha, küpəni taxıb oraya nə verirlər ki? Düz deyirsiniz. Gəlin bir tərəfdən də baxdı, sırğa taxmayan kişilər yardım edirmi? Niyə eləmir? Kim məsələn? Məsələn, mənim özüm. Fağır imkansız gəlibsə ki, mənim evimdə bir gün işlə, o imkanlıya gedib işləyib pul almaram, gedib onun da evində işləyirəm. Siz adamın dibisizdir, amma hamı belə deyil. Həyatı yaşadıqca, sənə kimsə kömək edirsə, deməli, sən də baxırsan ki, həyatda tək pul qazanmaq deyil də. Düzdür. Yəni, nəsə də bir şey... Bir şey də soruşum. Bu qardaşa, sizcə sırğa yaraşır. Bir neçə dəqiqə sonra. O qardaşa, qeyradi indi 12 deyilər, ekskluziv nəsə bir şey. Yaraşır, amma məsləhət deyil. Məsləhət deyil. Sən özü necə baxsan? Mən, dayı, sırğa taxıram, amma mən də fağırlara yardım eləmək istəyərəm, imkan daxilində. Sırğa taxmayanda da elə sən əsid kişisən. Sırğa taxıb taxmaman fərqi yoxdur axı, o imkan daxilində eləyə də bilərsən, eləməyə də sırğa taxmanda daxil var. Yəni, sırğa taxmaq o adamın pisliğini və yaxud da ki, yaxşılığını göstərmir. Ondan sonra onlar bir fağıra yardım eləsin, qocaya yardım, kasıbı əl tutsun, küpəni taxıb oraya nə verirlər ki? O adam özü bəzənəcə eləsin. Maat çərək ki, sırğa tapsa 100 min pul verəyəm, deyirəm, taxmıram. Hadi o sizin öz seçiminizdir. Haa, təmiz söhbət. Yəni, belə pis baxıb deyəndə, orada pis heç bir şey yoxdur. Normal bir şey. Yəni ki, normal bir şeydir. Bəzəkdir. Yəni, taxmasa da olar, taxsa da o... Yəni, o taxıb ağlı artmıyor, nə azalmıyor. Çox sağ olun, dayı. Təşəkkür edirik sizə. Minnətdar. Sırğa taxan oğlanlara necə baxırsınız? Necə? Sırğa taxan oğlanlara necə baxırsınız? Pis. Nəyə görə? Çünki kişi sırğa taxmaz. Yəni, sizin fikrinizcə kişilik sırğa ilə ölçülür? Yox, sırğandan ölçülmür. Var ki, bizim mintə teşkilimizdə. Mint. Mintə teşkilimizdə. Mint. Barsana, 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 barsana. Tamam, anladım mentalitetə görə. Siz özünüz mentaliteti qırağa qoysaq necə baxardınız? Valla, öz ailəmdə pis. Bəli. Bəli. Sizcə bu oğlana sırğa yaraşır mı? Məncə yox, cavan oğlan, taxmasın. Taxmasın, ha? Ha. Çox sağ olun, dayı. Sağ olun. Nətdar. Sırğa taxan oğlanlara necə baxırsınız? O, çox pis. Nəyə görə? Bir şeyincədir, bir millət olaraq, xalq olaraq, bizim adət ənənəmizdə heç bir şey yoxdur. Kişi qeyrəti, kişi namusu da tamamilə başqa cür seçilir, başqa cür fərqlənir bizdə. Ona görə də bizim kişilər papağı ilə, qeyrəti ilə, bığı ilə, öz görkəmi ilə, kişilik hərəkətləri ilə kişiliyini sübut etməyə çalışıb. Əgər biz nəzərimizdə bəzək şeyləri taxmaq qadına məxsus bir şey sayılıb da həmişə. Sırğa taxan oğlanlara necə baxırsınız? Pis. Niyə? Nə bilim.
Səbəb nədir? Ümumiyyətlə, nə bilim, nəsə yaxşı baxır. Hamı pis baxır deyə, yoxsa? Yox, ümumiyyətlə, nəsə yaxşı baxır. Sizcə bu oğlana sırğa yaraşır? Nə bilim, valla. Deyə bilmərim. Ya, yox, öz fikrinizi səmimi deyin. Yox, deyə bilmərim. Ya, düz deyə tanış deyirsiniz, ola bilər ona görə bir şeydir ama. Bəli, bəli. Sizin öz fikriniz nə idi, yəni yaraşdırmırsınız? Yox, yox, yaraşdır. Çox sağ olun. Təşəkkür. Pis baxıram. Nəyə görə? Çünki sırğa əmmi yəni. Təşəkkürlər. Sırğa taxan oğlanlar nətə baxsın? Çox sağ olun. Pis baxır, qaqam. Pis bax. Sırğa taxan oğlanlar necə baxsın? Pis. Niyə? Niyə? Çünki kişi sırğa taxmaz. Kişilik səncə sırğa ilə ölçülür? Kişi sırğa ölçmüyor. Burası ancaq qızlar sırğa taxır. Kişilik sırğa. Kişilər sırğa taxmaz. Kişilər ancaq istədiyi məsəl üçün belə çıxmasın. Sakal da belə biçməsin. Biz indi o deyelim modeldir. Sakal saxlı modeldir. Ama aytı moda deyirdi hatta. Ama sırğa taxmaq ve kişiye yarışmak bir hareketdir. Bunu öz fikrini deyə razılaşıram. Tam olarak məncə yox. Nəyə görə? O məsələn gəl bura. Niye gəlmirsən? Gəl. Bax oğlan məsələn sırğa taxıb. Yaraşır səncə? Yox. Sən niyə yaraşmır? Yox. İndi siz məsələ belə çıxmasan, bu sırğa taxmanı xaricədən götürübsüz. Yox, xaricədən götürübsüz. De facto bu. Yox, keçmişin Nəsimi sırğa taxıbdı. Bizim Nəsimi. Qaqa, belə bir çıxmasın. Nəsimidir, Babəkdir, Nəmkör oğludur. Lan, heç bir kişi olmayıbdır. Niyə ki? Siz tarixi araşdırın. Konkret söhbət edin. Tarixi araşdırmayıbsınız, demirsiniz. Ama tarixi dəqiq araşdırsanız, bilirsiniz ki, Nəsimidir, Nəmkör oğludur, Babəkdir. Nəsimi Allaha inanmayıb deyəmə? Yox. Çox fərq bir adı. Ha. O sən onun öz fikridir. Neysə? Ha, anladım. Öz fikrini hürmət ilə yanaşırsan sən. Yox, mən hürmətlə yanaşıram. Neysə o. Amma sırğa taxmaq. Nə bilim. Belə çıxmasaq. Olmaya yaşayan kötü. Ha, başa düşdüm. Çox sağ ol. Hoşdur. Təşəkkür. Hoşdur. Minnətdar. Sırğalı oğlanlara necə baxsın? Ha? Sırğalı oğlanlara necə baxsın? Pis görmür. Oradan? Doğru. Amma məsələn bu oğlana sırğa necə yaraşır? Yaxşı. Həqiqətən. Tanıyırsan bu oğlanı? Yox. YouTube-a girirsən heç? Girəm. Kimlərə baxırsan? Enes Batıraz. Azərbaycanlardan? Azərbaycanlara baxmıyorum bu şey. Fatma nənəni tanımırsan sən? Yox. Hay, hay, hay. Bax, YouTube-ə tanımırsan. Sən Zaqıtalo YouTube-ə tanımırsan? Səni yandıramı məndə. Ona görə də bugün həmin baxımdan, bir sahib baxımdan baxaraq yenə pis görünür, bir ədəb görünür. Və ona görə də bu müasir bizə zəncilərdən və s.dən, yəni heç Avropa mədəniyyəsi də deyil o, Avropada da hətta deyil o. Demək, tamam başqa yerdən gələn adət-ənənələrdir. Necə ki, o hindular və s. giyirlər, çoxlu bəzəyə meyil elədiyi üçün onlarda o eyib sayılmayıb, taxıblar. Bizdə isə əksinə kişinin bəzənməsi, bəzək düzəkli olması zəiflik əlamət kimi götürülüb həmişə. Kişilik qüruru, kişilik durumu tamamilə bambaşqa olub. Ona görə də bugün təzədən həmin bəzək düzəyə meyil etməyi pis sayıram. Sırğalı oğlanlara necə baxsan? Onlara qız kimi baxıram. Yəni. Sən? Məncə onların stili odur, mən normal. Sən? Mənim xoşum yerdə. Sən nətə baxsın? Məndə normal. Səndən danışmışdıq da, hə. Normal. Gəl, deyən, deyən, yanlarında deyən, ev yox. Bax, bu uşağın sırğa taxmağına nətə baxsın? Qəşəng. Aa, qəşəng. Mən... Əsas budur mənim üçün, çək deyən də var. Mən sırğa taxanlara qız kimi baxıram. Nə bilim bunu da. Mən... Ya, yaraşmır? Yaraşır. Məncə, buna yaraşır, amma bəzi oğlanlar var, bir saçın belə eləyir, sonra sırğa taxır, özünü petolar... Qəşəy danışdın, xəbərim var. Hə. Çox, çox sağ ol, belə gözəl danışdığın üçün, səmimi olduğun üçün. Sağ olun. O səndən tez başlayıb. Bu hə. Pul qazanırsan. Allah bərəkət. Sırğanın pulu çıxır. Qəşəy. Amma hər hansı bir ideologiya tərəfdarısı taxa bilərlər. Hər hansı bir ideologiya tərəfdarısa, onlar fərqli olaraq özləri üçün simbolik qəbul elədiyi bir şey olarsa, ona pis baxmıram.
baxma. Simbolik qəbul edir. Simbolik olaraq qəbul edir. Bir sual da soruşum. Sizcə indi bu cavan oğlanın sırğa taxmağı? Mən sırğa taxıram. Nəyə xidmət edir? Mən bilmirəm ki, o nəyə xidmət edir. Özü bilir bir də o. Çünki yəqin ki, müasirlik adı ilə də. Ha, bu müasir dövrdə bilirsiniz, insanlar əslində o mən dediyim kimi ideya üçün deyil, fərqlənmək üçündür. Məsələn, cırıq cins giyilərdə, cırıq cinsin giyiminəsi bəlkə də ilk dəfə kasıb, heç cins giyimi imkanı olmayan, cins almağa imkanı olmayan bir başqasının tulladığı cinsi giyib bəlkə də cırıq, yamaqlı. Və giyib, lakin o ola bilsin, görkəmcə o qədər gözəl olub, qaməti o qədər yaxşı olub, onunla o qədər gözəl qalıb ki, görüb başqalarından da fərqlənir. Başqa da fərqlənmək istəyən özünü girib yamalayıb görsə və bir neçəsi belə eləməkdə ola bilsin çoxu üçün bir şeyə çevrilib adını da qoyublar moda. Ha, moddur. Bu dəvdir və s. Bu ad altında məsəl üçün o həmin şey yayılıb. Buyur. Hər sırğa taxan birinci petuq olmuyor, ikinci isə sırğalı kişi ilə ölçülmüyor. Həri, kiməsə getdi bilmədim, kim üçün petuqdu ya? Nətəsən? Yaxşı. Adın nədir? Hüseyin. Mənim adım Rafaeldir. Kədə Rafael deyəmin azadır. Səndən bir dənə söz soruşdum ola? Hə. Sırğalı olanlar nətə baxsan? Yaxşı. Niyə? Bilmə. Hə, bu söhbətə girmək istəmirsən, hə? Yaxşı baxırsan, niyə görə yaxşı baxırsan da? Bilməyəm, də özüm. O hara geçsin, gəl bura söz soruşuram. Sırğa taxan uşaqların oğlanlar nətə baxsan? Ha? Sırğa taxan oğlanlara necə baxırsan? Yaxşı. Bu oğlan sırğa taxıb. Nətər yaraşır buna? Ha. Zor ya. Adam yaraşıqlı görünür xaricilər kimi. Bə. Çox beşlik bə. Əla xüsusda reklamlar rolu oynayır. Bilirsiniz necədir? Siqaret çəkmək kinoda həmişə verilər qəhrəman mütləq siqaret çəkərdi. Uşaqların 10% siqareti istəyib çəkirdisə, 90% siqaret çəkənlərin əslində o qəhrəmanlara bənzəmək şüur altıb təsiri ilə çəkirdilər və çoxu vaxtda ona, o da başqaları isə yayılır da. Bir qismi elə qəbul edir, digərlərini isə belə yayılırdı. Salam əleyküm. Əleyküm, salam. Zəhmət olmasa özünüzü təqdim edərsiniz. Nizat. Mən də Rafael. Bir dənə sual vermək istəyirdim ki, sırğalı oğlanlara necə baxırsınız? X** kimi. Çox gözəl cavab idi. Niyə görə? Olmaz da, yaraşdırmıram. Yəni, müasirliyi götürsək, niyə görə pis baxırsınız məsələn? Pis baxmıram, zarafat edirəm. Hələ öz işi var, özü bilər. Necə istəsə elə eləyəm. Nə deyə bilərəm? Yəni ki, sizin də bu saqqala görə çox idişən olur. Olur. Hə? Da. Bu məsələn, bu oğlana sırğa yaraşır sizcə? Məncə taxmasa daha yaxşı olar. Nəyə görə? Mən... Başçının qaxda mənim... Mentalitet. Yəqəndə mentalitet. Hə? Öz fikrin olaraq da. Yox, məncə yox. Konkret cəmiyyətdən qorxa-qorxa danışdın, amma özlüğü ifadə eləmirsən. Sən özün... Ablanan kəsə daxsan. Nəyi lazımdır, ondan kesəcəm. Cəmiyyətin fikri o qədər önəmlidir. Əsas yox, mənim fikrimcə yox. Sənə fikrin önəmlidir. Pis baxırsan? Pis baxmıyam, yəni ya, özüm eləmərəm. Amma taxana yəni, normal. Okey. Yəni, mən saç çıxıyam, mən saqqal saxlayam. Mənə yəni, özləri bilər, mən özümə yaraşdım, özüm eləyəm. Çox gözəl fikirlər səsləndi nəhayət ki. Yəni də bayaqdan zarafata salıram. Amma yəni, zarafat bir yana... Normal, hərə öz işidir, özü bilər, yəni şortik teması var. Var idi. Onu da elə bu özü çəkmişdi zıqtalada. Yəni şortik teması, hərə özü bilər, hərə öz həyatı var, heç kimdə qarşı bilməz mənim fikrimcə. İçki deyilədi də. Normasında içən insanlar gözəl yaşayırlar, ona əylənirlər, ona daha da həyatına gözəllik qatırsa, amma onun peşəkarı olan, onun həvəskarı olan, İsə bədbəxtliyə sürüklüyür özünü, dünyanın ləzzətlərindən də özünü məhrum edir əslində. Laf yaxşı. Uğurlar arzulayıram. Çox sağ olun. Sağ olun. Çox sağ olun. Sağ olun. Sağ olun. İsminiz nə oldu? Rafael Nihat Şəmsəddin. Çox gözəl. Sizə uğurlar diləyirəm. Çox sağ olun. Bilirəm, bəqəm. Hər 5 daşlara sağ olun. Arasında sağ 5 daşlara. Hər vaxtın xeyir, qardaş. Hər vaxtınız xeyir. Adınız necə oldu? Faiq. Faiq. Mənim adım Rafael. Eyvallah.
Bir dənə sual vermək olar da yəni. Əlbəttə olar. Sırğalı oğlanlara necə baxırsan? Mənim adım Nihatdır. Sırğalı oğlanlara yəni biraz qabağa soruşduğunuz oğlan xalam oldu. Belə mən danışsam indi yenə təkrarlamaq kimi çıxar. Və özüm də deyə onun kimi saqqal da saxlamışam, saç da uzatmışam, yığmışam arxadan, şortik də giymişəm, belə deyək, mentalitetə bəzi zil şeylər var ki, onları mən özüm də eləmişəm. Sırğa taxmamışam düzünə, pressing vurmuşam, ya da ki, bayaqdır başqa bir şey. Hər kəsin, yəni, heç birini eləməmişəm. Yəni, mənə dəxli olmadığı, yəni, mənə aidiyyatı olmadığı bir müddətdə, yəni, fərqi yoxdur mənim üçün. Sırğa da taxa bilər, şortik də giyinə bilər. Hə, normal baxır. Hə, normal baxır. Bəs oğlanı yaraşdırırsan? Oğlan biraz gözlə kimi oturdun ki. Gözlərim zəifdir bir dənə baxım. O sırğadır yoxsa piercingdir? Piercing. Helixdir. Bir adam zamanda sırğa kimi soruşur. Aşağıda olsaydı daha yaxşı olardı. Niyə ki sırğa kimi? Ya da ki tam yuxarıda. Belə nə ortada deyil, nə tam yuxarıda, nə də ki tam aşağıda deyil. Qəribə bir yerdədir, hə. Ya dəqiq bir yer olsa. Yeni bir aldığımız məlumata görə dostumuz əsgər gedirmiş. Nə deyə bilərəm? Şun bu vardı nə fikir rəşim? Nə deyə bilərəm? Heç də belə deyə, yəni qrup yoldaşlarım da, dostlarım, tanışlarım da kimi görmüşəm, yəni əsgərliyə, gedim ya getməyim, sualını verəndə aldığım bir cavab olub ki, getmə. Yəni, bilmirəm, mən də gedim, fikirləşdim, gedim, görüm. Bu, getmə deyilməyinin səbəbi nədir də? Yəni, təhsil falan hamısı qutardı, indi qaldı bir dənə əsgərliyə, onu da bir ildir. Onu da öhdəsindən gəlsək, qabağımız belə deyə. O, görünməyən fikirləşəcəksən? Bəli, görünməyən əngəllər qabağımızda. Nə oxumusan? Mən nəqliyyatçı oxumuşam, həm də 6 il oxumuşam, yəni bakalavrda oxumuşam nəqliyyatda, amma hı. Belə yəni özüm tam professional olmasam. Belə bir kürk sürüm dəyirəm. Özüm belə yəni ixtisasıma uyğun bir işdə işləmirəm hal-hazırda. Moykada işləsən nə tər hazırsın? Yox, moykada işləmirəm. Moykada işləsəydim biraz məntiq uyğun olardı. Nəqliyyatçı, maşın yumaq falan. Gəldən sonra da 6 moyka üstü çəkdi. Əsə, yanında da bir nə PlayStation, özü də 4 nə. Bomba kimi. Təkərlər də olmuşam. Əsgərdən gələndən sonra da burası, indi oktyabrdan falan başlamışam belə özüm üçün sənət öyrənməyi. Biraz əl qabiliyyətim var, döymə falan vururam indi burada da. Yüngül var, əsgərə gedim gəlim. Biznesi biraz genişləndirəcəm. Yəni fikrim də tək döymə deyil. İndi gələcək planlarımı açıb respektə edəcəm. Ala. Ala. Götür. İstəmir, o prosta. Prosta məzələni. Çox gözəl. Təşəkkür edirəm. Eyvallah, sağ ol. Minnətdaram. Bir daha minnətdaram. Get sağ salamat qayıt qardaşım. Eyvallah. Sağ sağ ol. Başqa nəsə deyəm, demək istəyirəm. Ürək sözü deyə, ürək sözü olmaz. Sən özün əsgərdə olmusan? Yox. Əsgərdən kim qatıldı? Aydındır. Yaxşı olan əskərdən qaça. Olmuş əskər idi. Xeyr. Dedim gəlin məsləhət verirəm mən də sənə. İnşallah, inşallah. Sən qaydana qədər. Hə, yox mən buradayam onda. Xoş gəlmisiniz bir daha qaxımıza. Qaxlıyam. Hə. Elə deyim. Mən özüm də yəni qonaq kimi gəlmişəm Bakıya. Xoş gəlmisən onda. Mən dedim gəlim universitetə. Zəhmət edirəm Bakıdayam. Biraz istirahət eləyim, sonra da gedim əskərə. Qaqaşın qolları yoruldu. Çox sağ ol. Sonlandıraq. Sağ olun, minnətdaram. Görüşərik. Görüşərik. Nəysə, bugünlük bu qədər. Sorğun da sonuna gəldik, çatdıq. Mənim ilk sorğum idi, belə deyək. Qaqa, sırğaya necə baxsan? Qaqam, mən neytralam, qaqam. Mən o şeylər çox da girmirəm. Mövzu nə idi? Mövzu sırğa. Sırğa idi. Sırğa takan oğlanlara necə baxırsınız? Belə pis baxa da bilərsən. YouTube-dan baxıram. Sırğa deyib. YouTube-dan baxsan. Piercingdir. Sənin videondan baxıram. Amma videonu sən çəkirdin də, hə? Təşəkkür. Hal-hazırda da sən çəkirsən, oradasan, xəbərin var. Ey, ey. Getdik.